Konnektor olunan lampa havadan enerji alaraq 22 ilə kimi işləyə bilər. Lampa simsiz qurğudur və maqnit sahəsində kiçik taxtanın üzərində havada dayanır. Lampanın taxta olan hissəsi adi elektrik şəbəkəsinə qoşulur. Sonra elektrik enerjisi lampaya məftillərsiz ötürülür. Flight enerji ilə təmin olunduqdan sonra havada fırlanmağa başlayır. Flightda işıq diodları istifadə olunur. Ondan gündə təxminən 6 saat istifadə edilərsə, şan lampa 2 il işləyəcək. 12 saat istifadə olunarsa, xidmət müddəti 11 ilə qədər azala bilər. Flightı telefonlar üçün simsiz yükləmə qurğusu kimi istifadə etmək də mümkündür. Sadəcə taxta əsasa öz smartfonunu qoymaqla o enerji toplamağa başlayacaq. Qeyd edək ki, tədqiqatçılar həmçinin Wi-Fi ilə işləyən və smartfondan idarə olunan yeni lampalar da təqdim edib. Sümbül Zəlova, Sənan Salmanov, Elm TV.